İşğaldan azad edilən ərazilər böyük tikinti meydanına çevrilib. İşin həcmi və sürəti həmin ərazilərə gedən hər kəsi, o cümlədən də xarici ölkələrdən gələn qonaqları heyrətləndirir. Biz ermənilərin dağıdıb taladıqları şəhər və kəndləri bərpa edir, yenidən tikirik. İlk növbədə infrastrukturun qurulmasına diqqət yetirilir. Məsələn, yol tikintisinə. Qarabağ və Şərqi Zəngəzurda ondan çox avtomobil yol çəkilir. Yolların bir hissəsi hazır vəziyyətdədir, dəmir yolları. Eyni zamanda 33 tunelin inşası nəzərdə tutulmuşdur. Onların bir neçəsində fəal iş gedir. Tunellərin ümumi uzunluğu 50 kilometrdən çoxdur. 84 körpü inşa ediləcək, onların bir qismi inşa edilmişdir. Körpülərin uzunluğu 12 kilometrdir. Bu ancaq birinci mərhələdə görüləcək və görülən işlərdir. Qarabağı və Şərqi Zəngəzuru tam bərpa imar etmək üçün daha böyük işlər görüləcək və biz bunu edəcəyik. Qısa müddətdə xeyli iş görülüb. Zəfər yolu, Tərtər su qovuşan Talış yolu artıq istifadəyə verilib. Talış, Tapqara qoyunlu, Qaşaltı və Bərdə Ağdam yolunda tamamlanmışlar aparılır. Xudafərin Qubatlı, Laçın və Füzuli Hadrut yollarının tikintisinin gələn il başa çatdırılması planlaşdırılır. Əhmədbəyli, Füzuli, Şuşa, Horadiz, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolu 2024-cü ildə hazır olacaq. Paralel olaraq dəmir yollarının çəkilişi də davam etdirilir. Bərdə, Ağdam və Horadiz-Ağbənd dəmir yolu xəttlərinin gələn ildən istifadəyə verilməsi nəzərdə tutulur. Bundan əlavə Füzuli, Şuşa və Dəli Məmmədli-Kəlbəcər dəmir yolu xəttləri də inşa ediləcək. Zəngəzur dəhlizinin açılması istiqamətində iki layihə reallaşır. Onlardan biri uzunluğu 110,4 km olan Horadiz-Ağbənd dəmir yol xəttidir. Kadrlardan görünən isə ölkəmizdə ən uzun dəmir yol körpüsü hesab olunur. Dəhliz istiqamətində hərəkət edən qatarlar bu körpüdən istifadə edəcəklər. Körpü Şərqi Zəngəzurda Həkər çayının üzərində inşa olunur. Uzunluğu isə 418 metr. Qısa zamanda Füzuli və Zəngilanda beynəlxalq hava limanlarının istifadəyə verilməsi də hərbi, strateji və iqtisadi baxımdan çox əhəmiyyətlidir. Daha bir hava limanı isə Laçında inşa olunur. Məcburi köçkünlərin qayıdışı üçün yaşayış məntəqələri də yenidən qurulur. Zəngilan yolunun Ağalı kəndinin sakinlərinin bir hissəsi artıq doğma kəndlərinə qayıdıblar. Ağalı kənd konsepsiyasına uyğun qurulan Ağalının sakinlərindən biri də Rahilə Almuradovadır. O, köçkünlük dövründə çətin günləri yaşasa da, bugün hər cür şəraiti olan doğma kəndində və evində yaşayır. İyunun 19-unda biz qayıdıb gəldik bura. Çox gözəl şəraitli evlər tikiblər bizə. Mən rabitə çıxam. 43 il rabitədə işləmişəm. İndi pensiyonerəm. Bu gündən belə mənə istirahat lazımdır. Yataqxanadan bu cürə şəraitə gələn sevinər də. Yaxın vaxtlarda Tərtər rayonunun Talış kəndinə də köçü edəcək. Hazırda kəndə qaz xətti çəkilir. Bundan başqa Laçın şəhərində fərdi evlər yenidən qurulur. Şuşa şəhərində çox mərtəbəli yaşayış binaları inşa edilir. Ağdam, Füzuli və digər şəhərlərimizdə yaşayış məhəllələri salınır. Eləcə də xəstəxanalar, məktəblər, bağçalar və digər zəruri infrastruktur qurulur. Çox keçməyəcək, işğaldan azad olunan yaşayış məntəqələrimiz tam yeni görkəmdə və imkanda qarşımıza çıxacaq. Sakinlərini qarşılayacaq. Orada həyat yenidən başlayacaq. Mən demişəm, Qarabağı da Zəngəzuru nümunəvi bir bölgə kimi quracaq və Azərbaycan vətəndaşları orada rahat, firavan yaşayacaqlar. Dünya üçün də bir nümunə olacaq. Pərviz İmranoğlu, Elgin Qəmbərli, Mümtaz Xəlilzadə, ATV Xəbər.